Salam, mən Vüqar İmanov. Salamatı budur növbəti bölümündə hamınızı salamlayıram. Bugünkü mövzumuz tatu ustalar haqqında olacaq. Əgər tatu ustasınızsa, müştərilərinizə qarşı nəzakətli davranmalısınız. Qardaş, sizdə hansı növ tatuları var? Plov üstü tatu var, qabda tatu var, bastırma tatu var. Başa düşmədim. Ya şunu bilim, restoran zatdı bura, bax kataloqa seç də. Qardaş, mən çox kreativ bir tatu eləmək istəyirəm. Nə eləmək olar? Deməli bir dənə ilan tatusu var. Bax, quyruğu başlayır boynundan, qollarında dolanır, belinə fırlanır. Ayağından keçir. Aha. Başı da gəlir. Qardaş, bu qoluma Çincə yaza bilərsiniz. Sonra şöyle bir Azərbaycanca yaza bilirəm. Qardaş, bu belimə nəsə maraqlı bir tatu vura bilərsiniz. Ağzımı da qaşıyarım, keç. Qardaş, mən sinəmə öz tatumu vurdum, mən sinəmə. Nətər yerə? Demək, burada öz şəklim olsun da. Düşüksən sən. Baxma, sabah yox bir gün öz toyva da pul salarsan. Keç görmə. Salam əleyküm, qardaş. Mən tatu vurdurmaq istəyirəm. Problem yox. Şəkli seçmisiniz? Yox, sizdə nə tatuları var? Elə bu ki, mənim belimdə kəpənəkdir. Budumda da buta şəkli var. Gedər. Salam əleyküm, qardaş. Mən bu tatunu silmək istəyirəm. Problem yoxdur. Gəl, sil. Salam əleyküm, qardaş. Mən bu tatunu sildirmək istəyirdim. Niyə silsən ki tatunu? Bula Aysel yazılıb, köhnə sevgilimin adıdır. Niyə silsən? Başı xarabdır, deyə bizim masaj salonunda qəşəy Aysel var. Gəl, onu düzəldəsən. Salam əleyküm, qardaş. Bak, bu tatunun üstü yuxarı səsi qalsın. Burada köhnə sevginin adı var da. Buradan qızın adını çıxarda bilərik. Yox qaqa, mən xalqın qızının adını çıxardam mənə. Salam əleyküm, qardaş. Əleyküm. Mən tatu vurdurmaq istəyirəm, amma elə yerdə olsun ki, belə görünməyən yerdə olsun da. Nə vura bilərik? Aha. Problem yox. Gəl qardaşım. Bu nədir? Va, birin bu yanağa vurursan, o birin də öpsə yanağa. Sür, büzəndə də öpüşürlər. Salam əleyküm, qardaş. Əleyküm. Mən sinəmə tatu vurdurmaq istəyirdim. Bax görürsən abi. Bu nədir? Qaqa, sən bu meşə idarəsindən icazə almışsan? Sən canı p***sən mi? Yeri. Salam əleyküm, qardaş. Mən bura atamın adını yazdırmaq istəyirəm. Toya pul yazdırsan, şunu bilim. Sən altından da bir 50 manat yazın. Salam əleyküm, qardaş. Mən tatu vurdurmaq istəyirdim. Nətə bir şey istəyirsən? Sadə bir şey olsun istəyirəm. Sadə vurmur, qaqa. Bir şokoladla vuraq. Salam əleyküm, qardaş. Mən sənə mebel tatusu vurdurmaq istəyirəm. Mebel niyə? Atam dülgərdir ona görə. Qaqa, sən Allahın gətirib atan dəllək olmayıb. Salam əleyküm, qardaş. Mən sinəmə rəhmətli atamın şəklini vurdurmaq istəyirəm. Altına da ruhuna Fatihə yazın mı? Nətər yəni? Başlaş tatlı bu. Qardaş, mən əkizlər bürcüyəm. Bürcümə uyğun necə bir tatu elətdirmək olar? Ağlımda bir şey var. Keç şalvar çıxar, uzan gəlirəm. Burama ana ata yaza bilərik. Qaqa, mənim xəttim yaxşıdır. Keç özün yaz. Salam əleyküm, qardaş. Əleyküm. Mən tatu vurdurmaq istəyirdim. Ağlınızda bir şey var? Hə. Bunu elətdirmək istəyirəm. Problem yoxdur, qardaş. Siz keçin, gəlirəm. Yaxşı. İş zamanı steril qaydalarını riayət etmək çox vacibdir. Qardaş, iynə təmizdir, xəstəyəsə tutub eləmirəm. Nə xəstəli, 20 nəfər olmuşam bu iynə ilə. Tutsana elə tutarlar da. Uzan gəlmə. Qardaş, iynə təmizdir. Keçin əsr təmizləmişəm, nədir ki? Qardaş, siz əlcəsə takmırsınız. Dün belə, yan ikisinin əlcə, sizdən şəhsə də takın. Qardaş, bu alət təmizdir. Təmizdir qardaşım, nə olub ki? Qardaş, alətlər təmizdir. Əlbəttə ki, qardaşım, biz bütün steril qaydaları riayət edirik. Unutma ki, işə professional yanaşmaq çox önəmlidir. Qardaş, çox ağrıtmaz. Sən ağrısancıb? Onun ağrısı kim olacaq? Mən nə bilim? Mən ağrısancıb. Maraqlı gəldi, soruşdum. Zan gəlmə. Qardaş, sən canildəki keysin də ağrızadı sələməyim. Narahat olmaya, qardaşım. Çox ağrıdır, elə bu. Bəlkə keydi zat burası. Diş həkimi zatdı bura. Bas bankamı işimizi görək də. Ağrıdır? Yox, heç ağrızadı yoxdur. Bəs belə? Qardaş, gec qutarar. Nə? Tatu da. Tatu vurmuram ki mən. Nə qədər vaxtı bu işlə məşğulsuz? Mənə 15 saat. 15 il? Yox, 15 dəqiqə. Boşu üçün, siz tatu ustası deyilsiniz? Nə tatuyum, mən maliyaram, mən. Prosesin usta yox idi da bu gün. Bildim. Mənə bax, sənin o Rafiqin nömrəsi var səndə. Onu mənə denən də. Denən bir dənə yazım, hə. Hədi. 050. Aha. Çox ağrıtmaz. Biraz müzik ol, müzik. Əsiyyətdə olmayıbsan sən. Qaqa, təsadüfən evdə artıq ayağın yoxdur. Nəsəriyəm? Bütün qara-qara oldu ya. Bundan bir şey çıxmaz sənə. Dedim, evdə varsa gətirərdin də. Ağrı yoxdur ki, qardaş. Biraz var. Narahat olun, keyici vuruşam, indi keçək. Müştəriləri məmnun şəkildə yola salmaq işinizin əsas öhdəliklərindən biridir. Çox qəşəng yaş. Nə verəcəm sənə? Pul. Qardaş, bu quş şəkli nədə vurmursan bura? Demədin, sevgilimi şəklini vur. Gör, bilmirəm kim kimdir, ya. Qardaş, stres üçün nə pişirsən bura? Yağlıydı, xofqaya qoyacam. Həm də bağlayıram ki, mikrob düşməsin də.
Qardaş, mən rəngli tatu istəmişdim, bu nədir? Və qara nədir bəs? Rəng deyil. Qardaş, mən pişik tatu istəmişdim, bu nədir? Hə, nədir pişik günəldə? Qardaş, indi mən buna necə qulluq eləməliyəm? Hə, deməli qaqaba, gündə gəzmə, suya girmə, bir də spirtli içki içmə. Spirtli içki niyə? Hə, nətər ya niyə? Günah da, həmdir. Deməli qaqa, gün ortalar çalış günü altında çox gəzmə. Tatus olardı ya. Və nə tatu? Gün vurub ənzir olarsan da, buna görə deyirəm. Qardaş, çimi olar bəs? Hə, sən çimə nə yaxına gəlir. Görürsən bu mazı? Bax, 5 gün buraları hamısına sürtürsən. Oldu. Elə elə başva yaxma. Deməli qaqa, 3-4 gün, gündə 2 dəfə vazelin sürt. Tatun üstünə? O ki, sənin kayfına qal. Bax da indi. Deməli qaqa, 20 gün dənizə də getmə. Tatuya görə? Yox, qaqa, sabahdan külək başlar, ona görə deyirəm. Tatuya görə deyirəm də, dəhşətləri sən öl. Qardaş, mən saat tatu istəmişdim, bu nədir? Nə nədir? Saatdır da. Çox sağ ol, qardaş, əllərbə sağlıq, çox bəyəndim. Dəyməz, qardaş, çox sağ ol. Bugün bu qədər, dostlar. Videonu bəyənməyə və kanala da abunə olmağı unutmayın. Hansı mövzuya toxunmağımı istəyirsinizsə, şərh bölümündə qeyd edin. Çəkilişdə yaratdığı şəraitə görə isə Lu Tattoo Studiyasına təşəkkürlərimizi bildiririk. Sağ olun, salamat qalın. Və problem ağrı yoxdur? Bir... Sən bu düzləri gəl çıxar da, gəl həmişə səhvləri verəyim. Sənə bu düz nə də? Ağrı yoxdur sənə. Bir də spirtli içki içmə. Spirtli içki niyə? Anahtar yanı içmə. Anahtar yanı yanı. Qardaş, bəs içmə olar? İçmə. Nə no? Qardaş, bəs... Sıdan sonra gələcək. Qardaş, bəs içmə olar? Qardaş, içmə olar bəs? Mən düzəldim, bu başladı. Belində dolanır, ayaqlarından keçir. Aha. Başı da gəl, bir saniyə qalmış. Yaxşı, yaxşı, yaxşı. Öyrə bir ki, mənim belimdə kəpənəkdir. Budumda da bu taşəkilə gedək. Cüfbədə. Salam əleyküm, qardaş. Mən sinəmə mebel tatusu vurdurmaq istəyirəm. Gülmə də. Bas. Salam əleyküm, qardaş. Mən sinəmə rəhmətli atam. Şit. Yenə də deyim ki, dur. Burama anahtar tatusu vurdura bilərik. Anahtar yenə deyirsən. Salam əleyküm, qardaş. Əleyküm salam, qardaş. Mən salamlaş başlayacağım. Salam əleyküm, qardaş. Əleyküm salam. Amaz, telefon götürüm, belə durma. Salamlaşmayacağım səndən bu gün. Ha, uzaq mı? Salam əleyküm, qardaş. Əleyküm salam. Əleyküm salam. Ama kıpkırmızı olduğunda ne anla?